Türkiyədə toy mərasimlərinin keçirilməsinə iyulun 1-dən etibarən icazə veriləcək. Qafqaz İnfo Hürriyətə istinadən xəbər verir ki, Türkiyənin Daxili İşlər Nazirliyi qərarla bağlı icra hakimiyyətlərinə təlimat göndərib. Yoluxmariskini azaltmaq üçün toyuların mümkün olduqca qısa vaxtda və açıq havada keçirilməsi tapşırılıb. Təlimata görə toy məkanlarının girişlərində və masalarda dezinfeksiya edici maddələr qoyulacaq. Maska taxmaq məcburiyyəti olacaq. Nikah salonlarında sosial məsafə qaydalarına uyğun olaraq masalar arasında məsafə ən az 1.5 metr, stullar arasında 60 santimetr olacaq. Bununla yanaşı qarşılanma və Vida əsnasında ailə görüşməyə, kollektiv foto çəkilişlərə də icazə verilməyəcək. Gəlin və bəyin rəqsi istisna olmaqla heç bir rəqs və şouya icazə verilməyəcək. Kənddə və ya küçədə keçirilən toylarda yemək üçün bir dəfəlik istifadə üçün nəzərdə tutulan qablara üstünlük veriləcək.